hamımızı yandırdın yaxt. Sən elə oxudun ki, bu torpaqlar üçün torpağa düşmüş şəhid analarının ciğerini yandırdın. Amin. Günel, sən elə oxudun ki, nə bilməyim. Çok sağ olun Çiçek Hanım, teşekkür ederim, var olasınız. Allah halkımıza bir de bu belanı göstermesin. Analarımız gözü yaşlı kalmasın. Öz yarlarından, sevgililerinden ayrılan hanımlarımız sevgilisiz kalmasın. Ben bunu bir layla kimi okudum. Sanki bir şehitlerimize bir layla demiş kimi oldum. Analarımıza teskinlik kimi ifa eledim ve inanın bir gecədə mənə gəldi bu sözlər, elə bir Allahdan biri vəh gəldi mənə ki, mütləq belə bir mahnı oxuyacağım, bir layla deyəcəm. Kamil bəyə təşəkkür edirəm, Pərvinə təşəkkür edirəm bizim qazimiz. Dəvət elədilər, çox, mənim üçün də çox böyük şərəfdir. Vəfa anamız can, qurban olum, axtaşlar var qurban olum sənin. Bütün şəhid analarımızın əllərindən, gözlərindən öpürəm. Var olun, belə iqit, belə qeyrətli oğullar böyütmüşsünüz. Hər kəsə təşəkkür edirəm və Vəfa xanım, məkanı cənnətdir inşallah qardaşımızın. Allah səbir versin sizlərə, səbir diliyirəm hər kəsə və çox uzatmaq istəmirəm. Mənim üçün çox böyük şərəf oldu bugün bu məclisdəyəm, tədbirdəyəm. İnşallah oğlanlarımızın toyuna gələk Allah'ın izniyle ve istəyirəm o laylamızı bir daha səsləndirim. Bugün səslənsin bütün şəhidlərimizə Allah'ın rəhmət diləyirəm. Sana sarılır, ömrüm ödüme sveterdir. Gözlerim
Derdinize kurban olun sizin ayağınızı. Aha gözyaşınıza kurban olun. Ağlamayın. Şehirlerimiz hiç vakit ölmür. Onlar her zaman bizim kalbimizde yaşayacak. Ben çok hoş edirəm sizlerden. Çok hoş edirəm. Hiç vakit şehirlerinizi unutmayın. Çok hoş edirəm sizlerden. Yani bir ömür boyu onları unutmamalıyız. Bu bizim borcumuzdur.